Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri tərəfindən Xankəndindən mülki şəxslərin Ermənistana daşınması üçün müvafiq nəqliyyat vasitələrinin ayrılmasına dair müraciət daxil olub. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən həmin nəqliyyat vasitələri ilə Xankəndi şəhərində və ora yaxın ərazilərdə yaşayan şəxsi avtomobilləri olmayan mülki şəxslərin daşınması nəzərdə tutulur. Müraciətə müsbət baxılaraq sentyabrın 28-də 30 iri tutumlu avtobus Ağdam-Əsgəran-Xankəndi yolu vasitəsilə yola salınıb.